Türəliyeva, Turafətullayev, Rahibsəfərov Space. Açışın Sumqayıt qatarından sərnişinlər də çox olacaq, çünki Xırdalan stansiyasında təmir işləri yekunlaşır. İndiyədək Bakı-Sumqayıt qatarından 3000-ə yaxın sərnişin istifadə edirdi. Bundan sonra isə həmin sərnişinlərin sayı 2 dəfəyə qədər çox olacaq, çünki yaxın vaxslarda Bakı-Xırdalan və Biləcəri stansiyaları istifadəyə veriləcək. Bakı-Sumqayıt xətti ilə işləyəcək 2 mərtəbəli Sərnişin qatarının keçəcəyi bütün dəmir yol stansiyalarında təmir işləri sona çatıb. Xırdalan stansiyası qatarı qəbul etməyə hazırdır. Beləgəri stansiyasında hər iki istiqamətdə gediş-gəliş istiqamətində platforma qurulub, turniketlər qurulub. Xırdalan stansiyasında isə bir platformadır. Gediş-gəliş eyni platformada həyata keçiriləcək. Stansiyada platformalar tikilib, müasir dairəcəklər, hətta Wi-Fi sistemdə qurulub. Turniketlərin quraşdırılması isə yekunlaşmaq üzrədir. Müzik ki xırdalan Sumqayıt-Dəmir yolu xətti 2019-cu ilin sentyabrında istifadəyə verilib. Fərqana səfər Seydulveyvazov Space. İndi isə xeyirsevə